Tarixən Azərbaycan xalqı və bu coğrafiya mənfur və müstəmləkəçi qüvvələrin hədəfi olubdu və zaman-zaman ərazilərimiz müxtəlif xalqlar tərəfindən, imperialist qüvvələr tərəfindən işğala məruz qalıb və insanlarımıza qarşı soyqırmaqlar həyata keçirilib. Və biz son 100 ilin tarixinə diqqət yetirsək, görərik ki, bizə yönəlik soyqırımların və bizə yönəlik faciələrin başında dayanan isə xüsusən bizim yaxın coğrafiyamızda olan mənfur qonşularımız olub və təbii ki, erməniləri Azərbaycana yönəlik işğalçı və təcavüzkar siyasətə yönləndirən qüvvələr olubdur. Bunu artıq şərh eləməyə ehtiyac yoxdur. Tarixin bütün mərhələlərində bununla bağlı biz müxtəlif informasiyalara, müxtəlif bilgilərə malikik. Amma xüsusən 90-cı illərdə və 80-ci illərin sonlarında başlanmış hadisələr ümumilikdə təkcə Azərbaycan coğrafiyası üçün yox, Qafqaz regionu üçün çox ciddi problemlərə yol açdı. Azərbaycan xalqının azadlıq və müstəqillik ideyalarını boğmaqdan ötürü Sovet Rusiyası 90-cı ilin 20 yanvarında Bakıya qoşun yeritdi və Azərbaycan xalqının iradəsini, Azərbaycan xalqının ümumilikdə özünü dərk prosesinin qarşısını almağa cəhd göstərdi. Amma heç də bu hərbi güc, heç də tətbiq olunan bu təcavüzkar siyasət Azərbaycan xalqının milli maraqları naminə başlatdığı mücadiləni, haqq savaşını, necə deyərlər, sonuçlandıra bilmədi. Əksinə, Azərbaycan xalqı bu məsələdə birləşdi və bu proses ümumilikdə nəticə etibarilə sonda SSR-nin dağılmasına gətirib çıxardı. Sonraki mərhələdə isə məhz havadarlarının köməyi ilə ermənilər Qarabağ və Qarabağ ətrafında Azərbaycan ərazilərinə qarşı müxtəlif səpkili hücumlar həyata keçirdilər və Azərbaycan ərazilərinin işğal etməsi baxımından onlar o zamanki Sovet Rusiyasına məxsus olan 366-cı motoatıcı alayın dəstəyi ilə Azərbaycan ərazilərində faciələr törətdilər, insanlarımıza qarşı qırğınlar elədilər. Təbii ki, bu bəşəri cinayətə dünya, beynəlxalq ictimaiyyət ötən dövr ərzində göz yummaqdadır və hələ də bu məsələlərə ikili standartla yanaşılır. Amma 1-ci Qarabağ savaşı dönəmində Azərbaycan xalqının bütün üzvləri demək olar ki, Qarabağ məsələsində bir həmrəylik nümayiş elətdirdi. Amma təəssüf ki, vahid komandanlığın olmaması, eyni zamanda daxili siyasi çəkişmələr bizim 1-ci Qarabağ savaşında başlatdığımız haqq mücadiləsini nəticə etibarilə müsbət sonuca, qələbiyə çatdıra bilmədi. Amma 1-ci Qarabağ savaşından başlamış Azərbaycan xalqının müqaviməti, torpaqlarının işğaldan azad etməsi uğrunda başlatdığı müharibə sonrakı mərhələdə Azərbaycanın ərazilərinin müəyyən bir hissəsinin itkiləri ilə nəticələndi, ərazilərimizin 20% işğal edildi. Amma 1-ci Qarabağ savaşının iştirakçıları Azərbaycan ərazilərinin 80%-nin işğalının qarşısını aldılar. 20 mindən artıq soydaşımız 1-ci Qarabağ savaşında şəhid oldu. 1-ci Qarabağ savaşının iştirakçılarının keçdiyi döyüş yolu sonrakı mərhələdə Azərbaycan gəncliyinin, Azərbaycanda yeni bir nəslin formalaşması üçün bünövrə təməl prinsipin oynadı və bu nəticə etibarilə 2020-ci ildə məhz həmin müharibə dövrünün uşaqları, o müharibə dövründə anadan olmuş uşaqlar, gənclər 44 günlük savaşda öz atalarının, öz dayılarının, öz qonşularının başlatdığı o mübarizəni qələbə ilə sona çatdırdı. İndi təqdim edəcəyim qonaqlarımız da əslində həm 1-ci Qarabağ, həm 2-ci Qarabağ savaşının iştirakçılarıdır. Bu iştirakçıları fərqləndirən cəhət ondan ibarətdir ki, bunlar ata və oğuldur. Qonağımız 2-ci qrup Qarabağ müharibəsi əlili Ağdərə, Vəng, Sərsəng, Suanbarı, Çıldıran döyüşlərində və eyni zamanda Qızılqaya kəndi uğrunda gedən döyüşlərdə yaralanan döyüşçü Tağı Məmmədovdur. Digər qonağımız isə məhz Tağı Məmmədovun oğlu Məhəmmədəli Məmmətlidir. O da vətən müharibəsi veteranıdır. 44 günlük savaşda Füzuli, Şuşa uğrunda, eyni zamanda Qubadlı uğrunda gedən döyüşlərdə iştirak edib və Ali Baş Komandanın sərəncamı ilə Füzulinin və Qubadlının azad olunmasına görə medalları ilə təltif edilib. Xoş gördük, sabahınız xeyir olsun Tağı müəllim. İstəyərdim bir qayıdaq təxminən 30 il bundan öncəki proseslərə və o dövrdə sizin kimi minlərlə vətən oğlunun başlatdığı haqq mübarizəsi və Azərbaycan ərazilərinin bütövlüyünün qorunması, Azərbaycan ərazilərinin işğaldan azad edilməsi uğrunda olan döyüşlərə, çünki sizin keçdiyiniz döyüş yolu əslində strateji baxımından da Qarabağ
münaqişəsi çərçivəsində ən mühüm ərazilərdən biriydi. Amma təəssüf ki, biz müəyyən mərhələlərdə o ərazilərdə uğur da qazandıq, uğursuzluğa da düşər olduq. İstəyərdim qayıdaq həmin dövrlərə və o dövrdə sizin keçdiyiniz o döyüş yoluna və özünüz haqqında da bir məlumat verin. Tamaşaçılarımız, izləyicilərimiz sizi tanısınlar. Buyurun. Bəli, əvvəl qeyd etdiyiniz kimi düşmənlərim bizə qarşı 100 illər boyunca apardığı işğalçılıq siyasəti davam edirdi. Biz də həmin vaxtlarda 90, 91-ci il, 88-ci illərdə bunların şahidiydi. Sovet quruluşunun dağılmağı bizə imkan yaratdı ki, biz öz müstəqilliyimizi əldə edə bilək və düşmənə layiq olduğu yeri görsədək. Azərbaycan xalqı, Azərbaycan oğulları belə bir döyüşkən ruhdadır ki, onu əlbəttə kiminsə gözü götürmür, kimlərinsə daha doğrusu, kiminsə yox, fərdi qayda demək olmaz, kimlərinsə gözü götürmür. Əslində bizə yanaşmada elə bir görüntü sərgiləyirlər ki, sanki biz heç nəyə qabiliyyəti çatmayan bir xalqıq. Bunu istəməməkdən belə edirlər. Amma əslində bizim xalq çox mərd, döyüşkən, güclü bir xalqdır. Eyni zamanda bizlə bu coğrafiyada yaşayan bütün xalqların hamısı, Azərbaycan vətəndaşı olanlar, hamısı elədir. Əsas məsələ də bu mənfur düşmənimizdən danışaq, ermənilər. Bunları mən laf uşaqlıqdan bunlara tanışdığım var, bələdçiliyim var. Onlarla birgə yaşamışıq, qonşular olubdur. Təbii tanımalıydıq, bunu da tanıyırdıq. Bunların hələ o vaxtlardan biz uşaq olarkən bizə o vaxtlar çatmayan formada görüntüləri olurdu. Son vaxtlar biz bunu aydın etdik ki, bunlar nə deməkmiş, bunların təbliğatı, bizə qarşı apardıqları çirkin siyasət nələrdən ibarət imiş. Buna baxmayaraq, 92-ci ildə, 91-92-ci illərdə ordumuz formalaşan müddətdə mən özüm də silah götürərək düşmənə qarşı olan nifrətimi göstərmək məqsədinə döyüşlərə qatıldım. Doğru buyurdunuz. İlk əvvəl uğurlarımız oldu, lazımı qədər uğurlarımız oldu. Olandan da artıq, məsələn, bizə qarşı döyüşən düşmənin də, ona dəstək verənlərin də məlumatlar olurdu, təcrüblənirdilər. Çox təcrüblənirdilər ki, nizami bir orduya qarşı könüllü dəstələrdən ibarət dəstələrin döyüşməyinə çox təcrüblənirdilər. Bu, onlara gəlir ki, yəni bizim xalqın döyüşkən olduğunu bir daha sübut eləyirdi onlara. Nəticə itibarından o vaxtlar döyüş əməliyyatları çox uğurlu getdi. İşğal altında olan torpaqlarımızın bir hissəsini azad etdik. Vəng ətrafında gedən döyüşlər zamanı, Çıldıran istiqamətində, Sıxıravan istiqamətində gedən döyüşlərdə də uğurlarımız oldu. Bizim taburdakı respublika səviyyəsində tanınmış bir taburdur. Kod adı Babək 44. Bunu bütün respublika tanıyır. Hamının xəbəri var. Elə bir möhtəşəm bir taburda xidmət eləmişəm mən. 44 rəqəminin bizim savaşda sanki mühüm bir rolu var. Sonda atəşkəs, ikinci Qarabağ müharibəsi dövründə həmin günləri hər an izləyirdim mən. Hər gün izləyirdim. Fərq etmirdi ki, mənim üçün, mənim oğlum o döyüşlərdədir. Fərq yoxdur, hamısı bizim əzizimiz, balalarımız idi. Ancaq hər günü izləyirdim. 44-cü günü bu atəşkəs olub, razılaşma olanda düşmənlər öz zəifliklərini boyunlarına aldığından sonra belə çox götür qoy elədim, fikirləşdim. Yoldaşlar arasında müzakirə apardım ki, bir təsadüfdür mü bu bizim kod adımızla və həmin rəqəmdən üst-üstə düşdü bu. Bunun bir bağlılığı var, yoxsa yox. Hərə özünə uyğun fikir bildirdi. Və təbii ki, döyüşçü bir atanın övladını da sonradan müharibəyə göndərməsi fərqli bir hiss yaradır. Çünki siz o çətinlikləri görmüşsünüz, müharibənin fəlakət, faciə olduğunu yaxşı bilirdiniz. Bir ata kimi daxilinizdə bir narahatlıq vardı mı Məmmədəlini yola salan zaman? Beləsini deyim ki, narahatçılıq olsa da belə, mən heç vaxt onu bir üzə verməzdim. Belə Məhəmməd Əli kimi bir dənə yox, 5 dənə də oğlum olsa, mən onun vətən uğruna əsirgəməzdim. Eyni ilə nətər Məhəmməd Əlini tərbiyə edib evdən yola salmışam, hamısını eyni qaydada vətənpərvərlik ruh
hakkında təbliğ edib yola salardın vətənin müdafiəsi üçün. Oğul nə üçündür? Düşmən çəpəridir. El arasında belə bir gözəl deyim var. Biz də ona əsas götürmüşük. Bəs bu vətəni, bu torpağı kim qorumalıdır? Vətənimiz olmadan biz necə yaşa bilərdik? Tam doğru. Ona görə də mən belə təbliğ eləmişəm, belə tərbiyə etmişəm övladlarımı. Yəni hələ hərbi xidmətə getməmişdən mən öz təcrübələrimi hər zaman bölüşürdüm oğlumla. Hansı ki bunun öz komandirləri də bundan razılıq edirdi ki, sanki bu bir məktəb keçib gəlibdi. Ona görə mən bayaq fikrimin əvvəlində təsadüfi demədim ki, bu uşaqlar sizlərin keçdiyi döyüş yolunun üzərində formalaşdılar. Bəli. Ondan örnək götürdülər. Belə deyək, o döyüşün necə aparılması ilə bağlı məlumatlar əldə elədilər və təbii ki, onlara hərbi sirlər öyrədildi. Onlar Azərbaycan ordusunun tərkibində xidmət edən hərbi qulluqçular kimi hərə öz sahəsi üzrə, ixtisaslaşmış sahələri üzrə təbii ki, o hərbi biliklərə, hərbi sirlərə yiyələndilər. Amma biri də var, o daxildən gələn ruh, döyüş ruhu, mənəvi ruh və vətənə, millətə olan sevgi. Məhəmməd Əli, İstəyərdim, döyüş yolunu özün haqqında bir məlumat verəsən, döyüş yolunu haqqında danışasın. Çünki biz El Televiziyası olaraq zaman-zaman döyüşçülərimizi, qazilərimizi, şəhid ailələrimizi, şəhidlərimizi cəmiyyətimizə tanıdırıq ki, indi formalaşan nəsil sizləri tanısın, sizlərin keçdiyi döyüş yolunu praktik olaraq bilsinlər. Bir var sözlə eşitmək, bir də var sizləri ekrandan dinləmək, o döyüş yolu haqqında məlumatları bilavasitə sizin dilinizdən eşitmək. Bu baxımdan istərdim, özün haqqında bir məlumat verəsən və keçdiyin döyüş yolu haqqında və o döyüş xatirələrini bölüşəsən, buyur. 2019-cu ildə oktyabr ayında hərbi xidmətə yollandım və xidmətimin bir ilində Ali Başkomandanın əmri ilə sentyabrın 27-ci müharibə başladı. Düzdür, əvvəlcədən çox əvvəlində xəbərimiz olmamışdı, amma 2-3 gün qalmış xəbərimiz oldu. Yəni, heç kim xəbər eləyib, yəni, narahat eləmək istəmirdi. Müharibə başladı, düzdür, itkilərimiz çoxsa da böyük qələbə oldu, yəni bizim üçün neçə il alınmış torpaqları 44-ünə geri qaytarmaq bizim üçün böyük bir zəfər idi. Mən də Füzuli Şuşa istiqamətində müharibədə iştirak etdim. Bir ay üç gün Füzulidə döyüş apardıqdan sonra oktyabrın 30-u Tux kəndinə yola salındıq və Tux kəndinə yola salındıqdan sonra 3 gün Tux kəndində qaldıq və oradan heç bir atış eləmədik. Bizim böyrümüzdə 20 bateriyası var idi. Ya onlar atış elədiyi üçün biz hələ ki məskunlaşmışdı orada, ya atış eləmirdi. Sonradan yəni olduğumuz yer bilindikdən sonra yer dəyişmə qərarı verildi bizə. Yer dəyişmə qərarı verildikdən sonra biz Şuşaya yola salındıq. Və noyabrın 2-ci günü Şuşaya çatdıq və oradan Şuşanın Çanaqçı kəndindən və oradan atışımızı elədik. Müharibə qurtarmasına bir gün qalmış düzdür, 4 nəfər şəhidimiz oldu noyabrın 8-ci günü gecəsi. 4 nəfər şəhidimiz oldu. Yəni, yenə də Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Yəni, düz itkilər də olsa, qazilər də olsa, yəni, böyük bir şərəf idi müharibədə iştirak eləmək. Yəni, mən müharibədə olmamışdım da qabaq. Orta məktəbdə oxuyan vaxtlarımda belə atamın bayaq dediyi kimi, atamla söhbət edirdim. Yəni, müharibədən danışırdı, belə çəkilişlər olurdu. Yəni, çəkilişlərin olmağı ilə bağlı da, yəni, müharibədən danışanda insanın özündə biraz həvəs hissi yaranır. Yəni, mən necə deyim, yəni, bilməzdim ki, gedərəm müharibəyə düşərəm. Amma yəni, belə adam istəyər ki, yəni, belə bir valideynin oğlu yəni, müharibədə iştirak eləyibsə, belə danışıb insanı qürurlandırırsa, fərəhləndirirsə, yəni, mən də istəyərdim onu. Yəni, və istədiyim kimi də getdim, oldum. Yəni, ikinci dəfə də yenə müharibə olsa, könlü yazılıb, yenə getmək istəyərəm. Döyüş tapşırıqlarının icrası zamanı sənin üçün ən yadda qalan və ən çətin döyüş hansı oldu? Çünki Füzuli uğrunda gedən döyüşlər və eyni zamanda Suqovuşan döyüşləri, bu iki ərazidəki döyüş 44 günlük müharibənin qırılma nöqtəsi idi. Çünki ermənilərin ən çox belə deyək, istinad qurduğu, ən çox o müdafiə səddi qurduğu ərazilər o ərazilər olubdu və ən ağır döyüşlər və ən çox itkilərimiz məhz həmin ərazidə olubdu. Füzuli uğrunda gedən döyüşlərin iştirakçısı kimi yadda qalan ən çətin döyüş tapşırığın hansı oldu və o döyüş xatirələrini istəyərdim bölüşəsən. Çünki bizim gənclər həmişə döyüşçülərin o döyüş məqamında baş verən hadisələri dinləməyi xoşlayırlar və onlar üçün də orada belə deyək, bir fikir formalaşır. Necə döyüşüblər, necə o çətinlikdən çıxıblar, necə o çətin döyüş tapşırığını yerinə yetiriblər. İstəyərdim o barədə danışasın.
Füzuldə alındı, yəni düzdür, gec alındı, bir ay üstünə alındı, yəni çətinliklə alındı. Belə vaxtı aparan çox oldu. Sənin valideynin əslən bildiyim qədər Kəlbəcər rayonunun Ağdaban kəndindəndir və Ağdaban Xocalı faciəsindən sonra 90-cı illərdə ən çox təcavüzə məruz qalmış və soyqırıma məruz qalmış ərazi olubdur. 92-ci ilin aprel ayının 7-sindən 8-inə keçən gecə ermənilər Ağdabana daxil olub kəndi yandırıbdı. Xeyli sayda insanları qətlə yetiribdi, qocaları, yaşlıları, uşaqları. Yəqin ki, valideynin bu barədə səni məlumatlandırıb. Biri var, deyək ki, kitabdan oxuduğun məlumat bir də var. Valideynlərinin, yaxınlarının, qohumlarının o barədə danışıqları və təbii ki, bütün bunlar səndə erməni obrazını daha da canlandırıbdır və sənin üçün erməninin düşməni kim olduğunu belə deyək də, tam olaraq həkk eləyib beyninə. Bax, o müharibəyə gedən zaman, döyüş başlayan zaman, Ağdaban hadisələri, Xocalı faciəsi, digər başımıza gətirilən hadisələr göz önünə gələndə sənin üçün hansı hisslər formalaşırdı? Belə onu demək, erməniyə qarşı qəddarsılıq yaranırdı, nifrət. Yəni, gördün, öldür, saxlamada elə bir vəziyyət idi. Yəni, çünki o vaxtlar bizə elədiklərinin qarşılığını, yəni, düzdür, ata-babalarımıza elədiklərini, yəni, indiki cavan nəsil onu geri qaytardı, yəni, əvəzini geri qaytardı. Yəni, qaytarması da əvəzsiz qalmamalıydı ümumiyyətlə bu. Döyüşçü oğlu olmağın üstünlükləri nədən ibarətdir? Yəni, böyük qüruru var. Yəni, mən özüm fəxr edirəm ki, atam 1-ci Qarabağ müharibəsi qazisidir, yəni döyüşlərdə iştirak edib, özüm də getdim 2-ci müharibədə iştirak etdim. Yəni, böyük qüruru, fərəh ediciliyi vardır, ata bala ikisi də müharibə iştirakçılardır. Tağım əllim, qayıdaq yenə 90-cı illərə, xüsusən də biz diqqət yetirək Ağdaban faciəsinə, çünki siz o torpağın, necə deyərlər, yetirməzsiniz və Ağdaban faciəsi bizim çağdaş tariximizin ən qanlı hadisələrindən biridir və ermənilərin bəşəri cinayət törətdiyi məkanlardan biridir. O dövrlərlə bağlı istəyədim fikirlərinizi öyrənək və o erməni vandallığını sizin kimi döyüşçülərin dilindən biz tamaşaçılarımıza çatdıraq. Bilirsiniz, məlum, ermənilərin vandallığı tək Ağdabanla, Xocalı ilə, Malı bəyli ilə, adlarını saymaqla bilmirəm, onların vandallığı o qədər çoxdur ki, onları heç vaxt tarixdə bağışlamaq olmaz. İndi əsas söhbətini üstə qayıdırıq ki, Ağdaban mənim öz doğma kəndim var idi. Bizim kənddən döyüşçünü başa düşdük. Döyüşçü döyüşçünü öldürmək normal haldır döyüşdə. Ancaq bunların seçdiyi ən çox əlsiz əyaqsız, uşaq, qoca, belələrini seçib qətlə yetirməkləri birbaşa bunların terrorist olduqlarını göstərir. Kəndli, hücum eləmirsən, qayda var, qanun var, müharibə var, dünyəvi qanunlar var. Niyə bunlardan bu qədər kənara çıxıb, mülkü şəxsi bu qədər işgəncə ilə öldürürsən? Diridir, ocağa atıb yandırırdılar. Yəni, bu da onlara daydaylıq eləyən məlum qüvvələrdir. Onların hesabını elədilər. Onların özünə qalmış, mümkün də öldürlər bizdən bacara. Özlərinə qalmış, mümkün də öldürlər bizdən bacara. Elə o vaxtda, bu vaxtda. Və Qızılqaya kəndi uğrunda gedən döyüşlər 90-cı illərdə, xüsusən 91-92-ci illərdə ən qızğın döyüşlərdən biri olubdur və Qızılqaya kəndinin yerləşdiyi coğrafiyada, yerləşdiyi strateji nöqtədə Ağdərə uğrunda gedən döyüşlər üçün mühüm əhəmiyyət kəsb eləyibdir. Və Qızılqaya uğrunda döyüşlərdə də bizim xeyli sayda şəhidlərimiz olubdur. İstəyərdim o döyüşlər haqqında da fikirlərimizi öyrənək. Qızılqaya kəndi indi bizim tarixən o kəndə verdiyimiz addır, ancaq ermənilər öz yanlarından adlar verirlər kəndlərə, təbii hər yerdə olduğu kimi. Qızılqayanı işğaldan azad edib, orada strateji, çox vacib strateji bir kənd var idi, Vəng. Vəng kəndi. Vəng istiqamətində
döyüşlər gedirdi. Biz bir qədər aydınlıq gətirək, məsələn, tutaq ki, Kəlbəcərli olaraq o regionda olanlar bilir ki, o ərazidə, yaxın ərazidə iki vəng kəndi var. Biri Kəlbəcər rayonunun inzibat ərazi vahidinə daxil olan vəng, digər 1992-ci ilin oktyabrına qədər Ağdərə rayonunun ərazisinə daxil olan vəng, ona bəzi el arasında Dovşanlı vəngi də deyirlər. Yox, o Dovşanlı vəng dediyiniz həmin Ağdərə ərazisindədir. Hansı ki, ora çox döyüşlər keçir, çox ermənilər üçün strateji bir məntəqədir. Bəli, mən ona görə deyim ki, o vənginə bizim bu Kəlbəcər vəngini qarışdırmaq. Qarışdırmasınlar, ayrı-ayrı kəndlərdir. Biri Kəlbəcər rayonunun arasında olan kiçik kənddir, ancaq Ağdərə rayonunun arasında dediyimiz o vəng var, o daha böyük. Haradasa onların planında da mövzudan kənara çıxın, bir haşiyyə çıxın ki, oranı mərkəz, rayon yaratmaq istəyir onlar. Çünki həm də orada o ərazidən onlar təbii ki, Ağdam ərazisinə də iddialı idilər müəyyən bir ərazilər qoparmaq, Kəlbəcər ərazisinə iddialı idilər oradan müəyyən bir ərazi qoparmaq. O baxımdan həmin o Qızılqaya və Vəng ətrafında gedən döyüşlərin istəyərdim, o barədə danışasınız. Orada da döyüşlər çox olubdu, orada da yenə bizim oğulların çox fəal, aktiv iştirakı olubdu. Döyüşlərə rəhbərliyə elən çox dəyərli kadrlar, qadir heyətimiz olub, zabitlər. Yəni, o boyda, o vaxt hansı ki, bizim ən çatışmayan tərəfimiz nədir? Kadr çatışmamazlığı. Həddindən çox idi. Hərbi kadrlar. Hərbi kadrların çox da yüzə bir nəfər, iki nəfər olsaydı, yenə bizim üçün bir qədər təsəlli olardı. Ancaq daha aktiv, fəal olan əsgərlərdən taham komandiri, bölük komandiri təyin edirdilər. Həmin adamlar ki, İdarə elə, bu işi görək. Çoxlarının elə, bilmirəm, hansının adını çəkim. Hamısı bizim itkimizdir, hamısı bizim dəyərimizdir. Orada şəhid olanlar, zabitlərini deyim, əsgərlərimi deyim, hamısı bizim itkilərimiz idi. Biz Ağdərə döyüşlərinə diqqət yetirsək, Ağdərə üzərində bizdə formalaşmış iki fikir var. Ağdərəni ermənilərdən təmizləmə əməliyyatı, o uğurlu əməliyyat. Və təəssüf ki, sonradan Ağdərəni itirmək. Bax, bu hadisələrin baş verməsinin başda səbəbi nə idi? Niyə? O zaman döyükçülər Ağdərə uğrunda apardıqları savaşda erməniləri Ağdərədən çıxartdılar. Ağdərənin, belə deyək də, tam şəkildə bizim nəzarətimizə keçdi. Amma qısa müddətdən sonra Ağdərə yenidən itirildi. Onun itirilməsinin başda səbəbi nə idi? Ağdərənin nəyi qalmışdı? 90% işğaldan azad olunmuşdu. Mən o vaxtı yaşayan o mənzərələri görənlərdən biriydim də. İndi də, indi efir vasitəsində bəlkə də həmin vaxtı müşahidə edənlər var, izləyirlər, baxırlar. Deməli, qayda, hərbi qayda belə idi. Bir dənə atılan güllənin yeri boş qalanda, o bir əksilik kimi özünü görsədir, xırda bir məsələndir. Hər bir yaralanan, şəhid olan əskərimizin, zabitimizin yeri dolmadıqsa, gətirib bu nəticəyə çıxardırdı. Əsas ikinci məsələlərdən biri idi ki, vahid komandanlıq idarə etmək yox idi, könüllü dəstələr idi. Ruh yüksəliyi ilə doğrudur, gəlmişdir. Onlara çox dəyər vermək lazımdır. Yüzlərlə şəhid olub, Allah hamısına rəhmət eləsin, məkanları cənnət olsun. Ancaq ona baxmayaraq, o ruh yüksəliyi təmin eləmirdi. Nizami orada başqa şeydir. Bəli, komandanlıq. Nizam komandanlıq başqa şeydir. Təbii ki, o dövrdə şəxsi münasibətləri, şəxsi ambisiyaları, kiminsə kimdənsə arasında olan münasibətləri ümumilikdə gətdilər o döyüş meydanında, deyək ki, sizin kimi qanını, canını qurban vermiş insanların əziyyətini bir anın içərisində elədilər heçinə. Və bu da... İndi onun xalqımız da yaxşı bilir ki, nələr baş verdi. Orada sıravi döyüşçünün və yaxud zabitin bir günahı yox idi o işlərdə. Biz öz vətəndaş borcumuzu yerinə yetirirdik. Düşmənə qarşı olan nifrətimizi tam şəkildə qoymuşduq ortaya ki, biz o düşmən bizim başımıza gətdiyi müsibətləri biz də onlara yaşadaq. Ancaq bəzən həmin bizim o siyasi ambisiyalar bizim əl qolumuzu bağlayırdı. Və təbii ki, o siyasi ambisiyalar döyüş meydanında olan hərbiçilərə mənəvi psixoloji baxımdan da çox ciddi şəkildə fəsadlar yaşatdı.
baş pozuluq yarandı və nəticə itibarilə mənfurlar da o yandaşlarının dəstəyi ilə bizim torpaqlarımızı işğal elədi, amma bugün biz necə deyirlər, çox qürurluyuq, sevinirik ki, bəli, biz uzun illər erməni tatdağında olan ərazilərimizi qaytarmışıq. Bugün yalnız müəyyən bir ərazilər var ki, deyək Xankəndi, Şuşanın bəzi kəndləri, Xocalının bəzi kəndləri, Xocavəndin bəzi kəndləri və təbii ki, Ağdərə. Bütün bunlar da yaxın zaman kəsində Azərbaycan dövlətinin ortaya qoyduğu siyasi iradə, ortaya qoyduğu, necə deyirlər, diktə tələblər ki var. Məhz o siyasət masasında da o problemlər yaxın zaman kəsində öz həllini tapacaqdır. Məhəmməd Əli, döyüş dostlarından olan hansı xatirələrin var? Əlaqələr varmı müharibə yoldaşlarından, dostlarından? Bəli, var. Müharibə dayanandan sonra, yəni Şuşanın Çanaqçı kəndində məskunlaşmışdıq. Yəni orada belə qalmaq üçün ancaq erməni evləri idi. Onların içində yaşayırdı. Yəni qalan xatirələrdən biri odur, erməni evində yəni məskunlaşmağımız. Yəni bir də uşaqlarımın orada öz xatirələri. Erməni evi deməyək də, erməninin ələ keçirdiyi evdir, erməninin bir müddət yaşadığı evdir. İşğal elə müvəqqətə yaşadıqları yerdir. Yəni orada belə məskunlaşmışıq. Yəni mən təxir sonra gəldiyim günə kimi orada qalmışıq. Yəni öz əsgər yoldaşlarımdan bir yerdə. Yəni hal-hazırda təxir sovkanın uşaqlarına döyüş siyasətim var. Yəni çünki bizim ora hərbi hissəni verdilər ora Şuşan şəhərin özünə. Yəni biz elə bir artilleriya divizyonu idik deyə biz kənddə olurduq. Yəni Şuşan şəhərindən ayrı idi. Yəni qalan xatirələrimiz onlardır. Yəni uşaqlarla bir yerdə olmağımızdır. Nə özümüz özümüzə yemək bişirib yeməyimizdir. Yəni axşamlar yadında, nə gündüzün yadında istirahət vaxtı. Yəni özümüz 4-5 nəfər toplaşıb bir ocaq başında yemək bişirib yeməyimiz. Bəs yəni, xatirələr yadda. Qələbə xəbəri harda aldın? Hansı şəraitdə idiniz qələbə xəbəri? Qələbə xəbəri mənim qısacım yəni bir topu gedəcəyiz yəni BBZ-də idim. Yəni BBZ-nin heyəti idim. Yəni orada rabitə ilə elə bir əlaqə veriləndə mən də topları ötürürdüm. Ya mən ya tağım komandiri ikimizdən birimiz. Orada hardasa saat bir işləmiş olardı. Divizyon komandiri rabitə ilə əlaqəyə çıxdı ki, yəni hər ehtimala qarşı yəni diqqətli olun, ola bilər ki, atəşkəs əmri verirlər. Yəni biz də yəni belə düz əvvəllərdə olmuşdu sözdə. Prosta yəni hər dəfə olmuşdu, yalan çıxırdı. Ona görə inanmadıq. Dedik yəqin olmaz. Yəni 44 günə nə ola bilər ki, yəni atəşkəs də verirlər. Yəni biz də yəni öz atışımızda oldu. Sonra saat 3-ə gecə saat 3-ə qalmış idi. Divizyon komandiri əlaqəyə çıxdı ki, atəşkəs verildi, atışı hamı dayandırsın. Yəni hamı atışı dayandırdı. Düzdür, ayıq sayıq oldu səhərə kimi. Yəni gözlədik. Çünki həm 1-2 dəfə də atəşkəs olmuşdu. Yəni güya ki ermənilər öz meyitlərini götürməyə gəlirlər. Yəni elə bir hesabdan, amma atəş elə bir ki, yəni sərhədi keçmişdilər. Yəni ona görə qayda və atəşkəs pozulmuşdu, təzədən atış olmuşdu. Yəni ona görə inanmadıq. Həm də ki, Şuşan elə bir kəndinin özündə daha yaxınlıqda. Yəni dedi ki, birdən yalan olar. Yəni ona görə ayıq sayıq oldu, səhərə kimi gözlədik, gördük, yəni həqiqətən atəşkəs oldu, düz söhbətdir. Yəni özümüz üçün də, yəni hər öz sevincində, nə silah atır, nə belə də. Tağ müəllim, gələk 44 günlük müharibəyə və 44 günlük müharibədə sizin kimi köhnə döyüşçülərin həmin o müharibə ilə bağlı fikirlərini eşitmək də maraqlı olar. Buyurun. Müharibə çox belə düzgün təşkil olunmuşdu, aparılırdı. Biz də izləyirdik. Təbii, biraz əvvəl dediyim kimi, o demək deyil ki, bir dənə oğluma görə mən narahat olmalıydım, hamı üçün. Bütün regionlardan hamı zəng eləyib əlaqə saxlayırdı ki, oradasan. Bizə də bir xəbər verməyi istəyirik. Bunu da sadəcə səbirli olun da, belə şeyləri telefon vasitəsilə bölüşmək olmaz. Sadəcə biz yaşadığımız məntəqədən durub döyüşləri izləyirdik. Hə, yaxın məsafədə. Yaxın məsafədə 10-15 kilometr aramız vardı. İzləyirdik. Ordumuz çox ciddi uğurla erməninin mənəm dediyi o səddi, Ohanyan səddi, keçilməyən Ohanyan səddini dəqiqələr ərzində yardı keçdi. Bilirsiniz bu nə deməkdir? Azərbaycan ordusunun nə qədər mükəmməl bir ordu olduğunu, bu ordunu yaradanların, rəhbərlik eləyənlərin. Bəli, burada peşəkar hərbi kadrlar, yəni o peşəkar idarə etmənin olması, strateji taktiki baxımdan, fiziki baxımdan ordunun hazırlığı və ən önəmlisi psixoloji baxımdan, mənəvi baxımdan hazırlıq. Həqiqətən də o bütün sədlərin yarılması üçün önəmli addım oldu. Düzgün təşkil olunmuşdu. Nəticəsini də gördük, çox şükür. Bugünkü gün şəhidlərimiz olsa da,
alnına çıxıq, qüruruyuq. Yəni günü bu gün üçün də eşidirəm, yoldaşlarımla əlaqə saxlayıram. Heç biri demir ki, nəyimə lazımdır. Günü bu saatdə məsələn var 60-65 yaşında ehtiyatlı olan bizim zabitlər də var, əskərlər də var. Heç bir tərəddüd eləmədən deyir, lazım olsa mən də gedərəm. Bax, mən də gedərəm. Hətta mənlə eyni kursu bitirmiş yoldaşlarım vardı. Mən özüm də istədim ki, məsələn, bu sahə üzrə mütəxəssisə ehtiyac var. Mən də gedim bir söhbəni verim də. Dedilər, yox, bu vəziyyətdə sana olmaz. Ancaq yenə də mənim kursu yoldaşlarımdan iki dənəsi getdi. Təbii ki, onlar bələdçi kimi və müəyyən sahələr üzrə mütəxəssis qismində. Köhnə təcrübələri də vardı. Getdilər, xidmətlərini edib qayıtdılar. Gədəbəydən Abdullayev Nazim, Ağcabəddən Məhəmməd Əli. Elə oğluna adaşdılar. Getdilər, xidmətlərini elədilər. Mən də çox istəyərdim ki, gedim. Bunu Elsevər də vardı. Yenə o da, mənlə hal-hazırda bir kənddə yaşayır. O da, oğlu da döyüşdə idi, özü də döyüşdə idi. Bu həqiqətən qürur verici bir haldır ki, bu müharibə, 44 günlük müharibə bizim xalq, ordu, dövlət birliyini ortaya qoydu. Yəni bu vəhdət, bu birlik həqiqətən də istənilən bir qüvvəni sıradan çıxartmağa qadir bir birlikdir və bunu da biz o 44 gün müddətində gördük. Bugün müharibədən sonraki mərhələdə bizim üzərimizə başqa bir məsuliyyət düşür. Bu qəhrəman oğulların sayəsində qazanılmış qələbəni saxlamaqdır. Ərazi bütövlüyümüzün təminatını, o necə deyərlər, bərpa eləməkdir və daha doğrusu qoruyub saxlamaqdır. Və bundan sonra bizə yönəlik istənilən mənfur addıma qarşı, istənilən məkirli plana qarşı hazırlıqlı səviyyədə olmamızdır. Məsələn, ötən gün cənab prezident Gəncədə səfərdə olan zaman o ermənilərin raketlə dağıtdığı ərazidə o memorial kompleksin bünövrəsini qoyandı. Cənab prezident orada bir çıxışı var və o çıxışında xüsusi vurğulayır ki, bu uçurulmuş binaları biz bərpa eləməyəcəyik. Bunu bir kompleks olaraq saxlayacağıq. Bundan sonra yetişən nəsil real və praktik şəkildə görməlidir ki, bu erməni əməlinin, erməni vandallığının nümunəsidir. Bu erməni vəhşiliyinin dinç sakinlərə qarşı olan münasibətidir. Bu ermənilərin bəşəri cinayət törətdiyinin təsdiqidir. Sabah Gəncə şəhərinə gələn xarici olsun, Gəncə şəhərinə başqa bölgədən səfər eləmiş insanlar olsun. Onlar onu real şəkildə görməlidir və biz bunu şuurumuza, düşüncələrimizə həkk eləməliyik və biz bir dəfəlik bilməliyik ki, heç vaxt erməniyə və ermənilərə yandaşlıq eləyənlərə, erməninin dəyərmanına su tökənlərə, ermənilərə siyasi, iqtisadi, hərbi dəstək verənlərə güvənmək olmaz. Əgər bir ölkənin insanı, bir ölkənin siyasi lideri faşizmi dəstəkləyirsə, faşizmlə bağlı təbliğat aparırsa, bundan nə beynəlxalq hüquq gözləməyə dəyər, nə bəşəri insanı dəyər gözləməyə dəyər. O baxımdan istəyərdim bir döyükçü kimi sənin gənc nəsilə, yeni yetmə nəsilə, formalaşmaqda olan o bizim yeni yetmələrimiz var, məktəblərimiz var, onlara tövsiyəni eşidək. Bax, nə tövsiyə edərsən onlara? İnşallah getdiyisə hər şey görürlər. Yəni, birinci Qarabağ müharibəsi düz görülməsində, ikinci Qarabağ müharibəsi yeni nəsil hamısı görür. Yəni, düzdür, ilk öncə müharibə başladıqda insanda hiss həyəcan olur, yəni, biraz qorxu hissi olur. Amma yəni, qorxulası bir şey yoxdur. Hər şey öz axarında gedir. Düzdür, şəhidlik, beləcə deyim, inşallah hər bir kəsə qismət olar. Çoxsunu arzulayır, amma qismət ola bilmir. Amma yəni, şəhidlik zirvəsində ucalmaq böyük bir şeydir. Yəni, qorxulası bir şey yoxdur müharibədən. Yəni, alın yansı da, qismətdir. Nə edirsə, o da olacaq. Sizin yeni yetmə gənclərinizə tövsiyələrinizi, gənclərimiz bundan sonra nə etməlidir? Onlar hansı addımlar atmalıdırlar ki, dövlətinə, millətinə, vətəninə sadiq bir vətəndaş kimi formalaşsınlar? Yəni, yetişən gənclərə mənim tövsiyəm, məsləhətim budur ki, vətənpərvər ölkəsini, xalqını sevən olsunlar. Düşmənə qarşı olan nifrətlərini heç vaxtı tarixin zibilliyinə atmasınlar, hər zaman saxlasınlar. Çünki düşmən o ruhda tərbiyə olunur ki, ağlayanda bir problem bir anda erməninin körpə uşağı deyir, sakit olar, türk gələr. Belə bir fikir, ideoloji formalaşdırırlar bizə qarşı.
Yani onu beşikte, Beşikten o formada təbliğ edirlər, təbliğ onların necə deyirlər, beyinlərinə girdirlər. Biz daha öz üzərimizdə tutan nəri yerinə yetirməli? Məsələn, mən bir birinci Qarabağ müharibəsinin iştirakçısı bir qazi olaraq hər zaman gənclər arasında söhbəti aparıram. Neçələri var ki, məsələn, mənim dediyimə əsasən günü bu saatda sıradadır, xidmət eləyir. Xidmətdə də hər hansısa bir çətinliyin olacağı halda ona çətinlik deməsən, borcdur. Belə təbliğ eləmişəm. Zabit də var, müddətdən artıq xidməti çavuşu da var, gizli də var. Yəni mən təbliğ eləmişəm də, bunu başa salmışam. Ki bu bizim borcumuzdur. Bu döyüş bizim alnıma yazılır, alnımıza yazılır. Heç vaxtı bundan nə qorxmaq, nəyimə lazımdır, söhbətini işlətmək lazım deyil. Çox sağ olun, mən sizin hər birinizə təşəkkür edirəm. Tamaşaçılarımızın diqqətinə çatdırım ki, bizim qonaqlarımız ata və oğul döyükçülərdir. Tağı Məmmədov 2-ci Qarabağ müharibəsinin əlili, eyni zamanda Ağdərə, Vəng, Sərsəng, Soğanbarı, Qızılqaya və Çıldıran döyüşlərinin iştirakçısı. Digər qonağımız isə Məhəmmədəli Məmmədlidir. Tağı Məmmədovun övladı, o da 2-ci Qarabağ savaşının, 44 günlük savaşının veteranıdır. Füzuli, Şuşa uğrunda və Qubadlı uğrunda gedən döyüşlərin iştirakçısıdır. Bütün bu fikirlərin sonunda gəldiyimiz bir qənaət var. Azərbaycan xalqı, Azərbaycan insanı hər zaman özünün milli kimliyi, milli dəyərləri və milli maraqları uğrunda döyüşməyə hazırdır. Bəli, biz bugün bu qəbildən olan halları, yəni ata və oğlun döyüş meydanında olmasını, qardaşların döyüş meydanında olmasını, bu torpağın uğrunda gözünü qırpmadan canını fəda eləyən vətən oğullarının hər birisini gördükcə, onların keçdiyi döyüş yolunu cəmiyyətimizə, insanlarımıza tanıtdıqca bir daha əmin oluruq ki, heç vaxt Azərbaycan xalqının qürurunu, Azərbaycan xalqının milli iradəsini sındırmaq mümkün olmayacaqdır. Biz bunu tarixin müəyyən mərhələlərində göstərmişik, ortaya qoymuşuq və çağdaş dövrümüzdə də məhz 44 günlük savaşla biz təkcə bu Qafqaz Cənubu, Qafqaz coğrafiyasında yaşayan xalqlara deyil, ümumilikdə dünya xalqlarına, dünyanın böyük güclərinə çox önəmli bir mesaj verdik, çox önəmli bir ismarış verdik. Bizim hər zaman gücümüz var, bizim gücümüz tükənməzdir. Burada təbii ki, söhbət bizim mənəvi gücümüzdən gedir. Əgər biz mənəvi, psixoloji baxımdan vətəninə, millətinə, bağlılıq nöqteyi nəzərindən əgər o dəyərlərə sahib isə, deməli bizim qarşımızda heç bir silah, heç bir texnika, heç bir hərbi güc tab gətirə bilməz. Yetər ki, biz bir olaq, yetər ki, biz xalqımızın, millətimizin, dövlətimizin birliyi uğrunda hər zaman o milli maraqları qorumağı bacaraq. Canı sıxıldı dəmir yumru Komandamızdan bir əmirundu Göz yumdu gölümə hər zırmə Bu savaşa sevincilə cundu Gecəli danlı qanlı yolları Keçib dikanlı şanlı yolları Zəfərlərdən havada Azərbaycanın mərd oğulları Tarixlərə düşən izimiz var Hünərlərimiz, zəfərlərimiz var Bir olaq yumruq kimidir qardaşlar Bizim bizdən başqa kimimiz var Düşən izimiz var Hünərlərimiz, zəfərlərimiz var Bir olaq yumruq kimidir qardaşlar Bizim bizdən başqa kimimiz var
Yolumuz mağrur mağrur. Gözümüzü doldurur bu gurur. Bir ulu halk dövlet cesurdu. Birliğimiz zaferler doğurur. Tarihlere düşen izimiz var. Hünerlerimiz, zaferlerimiz var. Bir ulu yumruk kimi bir kardeşler. Kimimiz var? Başka kimimiz var?